Əməkdar artist Mətanət İskəndərlinin nəvələri ilə yayımladığı foto tənqid edilib. Biqaz xəbər verir ki, müğənni nəvələri ilə şəhərə gəzməyə çıxıb. İdman tərzində geyinən İskəndərli Tarkovda çəkdirdiyi fotosunu Instagram izləyiciləri ilə bölüşüb. Sosial şəbəkə istifadəçiləri onun geyiminə görə tənqid ediblər. Onlar müğənniyə, nə olar bu halda evdən çıxmayın, biz sizi sevirik, amma belə deyilsiniz axı. Bunlar ev şəkilləridir, evdə belə gəzə bilərsiniz, amma şəhərdə yox. Bu nə? Şalvardır, sizə yaraşdırmadım, mədəni şalvar geyinin, sizi sevirik, amma belə geyinməyin, kimi şərhlər yazıblar.